Hamı salamlayıram. Yeni bir qutu açıram və izləyək ki, bu qutumuzda nələr çıxacaq. Birlikdə baxaq ki, Türkiyədən yeni gələn kolleksiyamızda nələr var. Yeni qutular almışıq. Bu arada qeyd edim ki, formatı dəyişdi. Artıq canlılarda deyil, belə videolarda tək-tək qutular açıram. Səliqəli şəkildə izləyin, baxın ki, nələr gəlib Türkiyədən. Birlikdə açılır qutularımız, hər zaman kimi ənənə olaraq sizlər üçün təqdim edirəm. Baxaq ki, nələr gəlib. Xanımlar, izləyin. Belə bir gözəl don aldıq. Pambıq, batist gözəl bir don almışıq. Deməli, bu nədir? Bunun içində sarafanı var pambıqdan. Batist parça növüdür, sərin pambıq növüdür, ən nazik növüdür pambıqın, belə bir gözəl fıstıq yeşili rəngdə və üzərində də nakitka köynək formasında, saruçka formasında atqısı var. Ümumilikdə belə bir görüntüdür, istəyən xanım düyməni açar, açaraq da giyinə bilərsiniz. Çox gözəl ansamblıdır, rəngləri olmalıdır, hal-hazırda fıstıq rəngi açılır. Belə açıqda qoya bilərsiniz, düyməliyə də bilərsiniz, düyünlüyə də bilərsiniz. Belə bir gözəl modeldir. 42-50 ölçü aralığındadır. Eyni modelin növbəti rəngini sizə təqdim edim. Növbəti rəngi də qarasıdır. Təbii ki, yayda olsa kilolu xanımlarımızın vazgeçməyən qara rəngi. İzləyək qarasını da xanımlar. Material nazik, salfetka belə nam nazik, sərin, gözəl parçası var və üstündən də yenə də giyiləcək axqara belə bir atqısı var. Dəstimiz 42-50 ölçü aralığındadır. Atqı ilə bərabərdir, içi qolsuz olduğu üçün üzərinə əlavə etmişik belə bir köynək. Atqısı çox da gözəl görünür. Yay üçün gündəliyə gözəl seçimdir. Xanımlar, izləyin, baxın. Buyurun, gəlin Premier Pay-a. Hər birinizi dəvət edirik. Belə bir əla mallarımız gəlib. 42-50 ölçü aralığım. Daha sonra sizə növbəti model göstərəcəm. Növbəti modelimiz də orta yaş qrup xanımlara aiddir. Təbii ki, podium. Orta yaş qrup xanımlarımız üçün daha çox hitab edir kolleksiya. Belə bir gözəl don almışıq. 42-52 ölçü aralığına uyğundur donumuz. Belə bir gözəl dondur. Uzun yan razrezlərlə. Üzərində belə bir manyetka düymələr var dekor. Çox qəşəng modeldir. Sərin pambıq parçası var. Kəməri də var əlavə olaraq. Kəmərlə belə bir gözəl modeldir. Belə. Daha sonra sizə növbəti model göstərim. Xanımlar, baxın, qutudan açıram sizlər üçün əla dəst. Yeni gəldi dəstimiz. Deməli, dəstimizin gözəl belə bir kofta markası var. Belə bir görüntüdə. Bu da yubqası, ətəyi. Belə pambıq batist parçadandır. Təmiz batist parçadır. Yüngül, sərin. İç astarı da pambıqdan. Dəst kimi də belə bir görüntüdür. Belə bir görüntü. 42-50 ölçü aralığında. Belə görünür. Daha sonra sizə yeni gələn kətan Hermes stilində, elə Hermes rəngində belə bir gözəl don göstərim, baxın. Kətanlandır. Yeni açıram. Yeni yay kolleksiyası gəlib. Super malları almışıq. Düşünürəm, hər birinizin zövqünüzü oxşayacaq və onu da qeyd edim ki, bu modelin bej rəngi də mövcuddur.
natural bej rəngi də var. Üzərində çox maraqlı belə bir qaşlarla, çox maraqlı belə bir gördüyünüz kimi səpmə dekorlarla gözəl bir dondur. Yay üçün kətanla 42-50 ölçü aralığına uyğundur. Daha sonra yeni gələn kostyuma baxın. Yeni kostyum açıram. Dəsti, üçlü dəstimiz kətanlandır pencəyi. Baxın, elə bir kətan gözəl pencəkdir. Yay üçün qısa qol pencək klassikadır. Klassik bir xanım obrazıdır, poliklassik stildə. Belə bir şalvarı var, ax. Enli olmayan bir çox xanımlarımız enli xoşlayır, bir çox xanımlarımız enli xoşlamır. Onun üçün də pambıq belə bir dəst göstərim sizə, baxın. 42-50 ölçü aralığına uyğundur. Material streçdir, tərkibi streçlidir. Orta yaş qrup üçün gözəl seçimdir. Klassika sevərlər üçün belə bir seçimdir. Daha sonra eyni silsilədə növbəti bir dəst göstərəcəm sizə. Bu dəstimiz də yeni gəlib. Olmayıb. Yeni gəlib deyərkən hamısı yeni gəlib. Bir var yenidən gələnlər, bir də var tam yeni gələnlər. Bunlar tam yeni gələnlərdir. Dəsti pambıqdan. Belə bir gözəl üçlü ansambldır. Kofta. Kofta ondan sonra içində mayka, pambıqdan üzərində köynə yatqı və daxildən şalvarı var özünə yaraşan. Belə göstərim, baxın. Enli şalvardır, bel rezin. Belə enli, baxın, belə görünür. Belə bir görüntüdür. Ağ şalvara da giyə bilərsiniz, başqa ağ şalvara. Öz şalvarı isə budur. Belə bir görüntüdür. 42-52 ölçü aralığına yararlıdır. Kəməri də var. Bu arada qeyd edim ki, kəməri də istəsəz üstdən, şalvarın üstündən, pencəyin üstündən istifadə edə bilərsiniz. Sifarişlərlə bu don gəldi. İstəyənlər, gözləyənlər, kimlər istəmişdi məndən, söz verdiyim kimi hər zaman bütün sifarişləri gətiririk. Bu donumuz da gəldi. Kim istəmişdi, kim gözləyirdi, buyurub gəlib əldə edərsiniz. Kətandan belə bir dondur. Sərin materialı var. Belə pambıq kətan tərkibli, nazik, incə materialı var. Əlavə öz parçasına iki dəfədir ki, abadokla don görürsünüz. Abadoku var. Belə bir abadoku var və bir də kəmər var. İstəsəz kəməri beldə də istifadə edə bilərsiniz. Çantanın üstündə də aksesuar Hermes kimi istifadə oluna bilir. Kasinka kimi bağlana bilir. 42-52 ölçü aralığında fərqli, gözəl belə bir dondur. Görməyənlər üçün bir daha göstərirəm ki, çiyin üzərində belə açıqdır. Gördüyünüz kimi musiqli əl var çiyinin üzərində. Belə bir formada gözəl modelimiz gəlir. Növbəti modelə keçid alıram. Növbəti modelimiz isə belə bir don olacaq. Yay üçün belə bir kokteyl don aldıq. Yenə də qarışıq printlədir. Hermes printində belə bir brend üslubda. Brendlərə oxşayan, amma münasib qiymətə, əl çatan qiymətə belə bir yaxşı don almışıq. Aranjıvı printlər var üzərində və o printlərə yaraşan aranjıvı kəməri var. Bax, belə məclis donudur. Yüngül kokteyl məclislər üçün giyinə bilərsiniz. Belə bir yaxşı şifon, ipək kimi şifonu var materialı. Çox qəşəng dondur. Bu applikasiyalarda üstündə qalır, çıxmır. Gül çıxır, jabu valan qalır. Belə uçuş-uçuş. Sərin, gözəl libastır. Bax, belə. 42-50 ölçü aralığında. Daha sonra az öncə təqdim etdiyim dəstin, hansı ki göyünü baxdınız. Bu göyüdür, xanımlar. İndi qarasını açım sizin üçün.
Bu da qarasıdır. Belə bir gözəl dəstdir. Pambıq kətan. Ştafil materialda pambıq kətan şalvarı var, nazik sərin və üzərində atqısı. Belə bir dəstdir. Bayaq görmüsünüz, bu da onun qarasıdır. Növbəti modellərimizə keçid alıram, paçka mallara. Paçka modelləri də sizə göstərəcəm növbəti videoda hələlik.